Nənədir, nənədən bir problem yoxdur. Nənə hasta xiyar şeydi, qaça bilmir deyəcəkdim ki, nənə. Nənə! Oha, nə qaça bilmir? Oha, bu nə sürətdir? Nə də o ekstremə qoşmuşam mən. Buranı açıq qoymayın demişəm. Skyrim Zlaka 100 dəfə demişəm. Hər oyuna bax. Ay Allah! Sən necə oldumsun? Sən necə oldun? İçində bu şeytanla doldurmur, qoyum dağdan başı bulə. Bəs nə oldu deyirlər? Silah kimi söz üstünə tutma şeytan doldurur. Hani, doldurmur axı, hani. Hani, bax, hani. Hani, bu şeytanlara baxır. Doldur da bunu, doldur baba, hani. Odun tapdım, babacan, odun tapdım. Gəlirəm nənənin peçin odun qoy. Her şeydə, yəni evimizin peçin odun qoymağa. Söyüş söyənlər, setdə söyüş söyənlər. Zəhmət olmasa, əgər evimizin qeyrətini çəkə bilmirsinizsə. Gəlsin baba qeyrətimizi çəksin.